günündən itibarən Ələt Astara İran sərhədi yolunda hərəkət tamamilə ödənişli əsaslarla həyata keçiriləcək. Bu sözləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli bir neçə aydır istifadəyə verilən Azərbaycanın ilk pullu yolu olacaq Ələt Astara İran sərhədi yolunun ödənişli edilməsi ilə bağlı aparılan son tamamlanma işlərində danışarkən bildirib. Xatırladaq ki, köklü təmirdən sonra sözü gedən yol 38 kilometr qısaldılaraq 204 kilometr olub. Bakıda aktyor Rıza Rızayev ilə məktəb direktoru Tural Mirzəliyev arasında baş verən insidentlə bağlı cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis mavini Orxan Mənsurzadənin sözlərinə görə faktla bağlı cinayət məcəlləsinin 221.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda Nizami rayon polis idarəsinin istintaq şöbəsində zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, bir müddət əvvəl sosial şəbəkələrdə aktyor Rıza Rızayevin 175 saylı orta məktəbin direktoru Tural Mirzəliyevi döyməsinə dair məlumat və görüntülər yayılıb. Gördüyüm o idi ki, Ermənistanın paytaxtı Yerevanda inkişaf yoxdur. Bunu açıqlamasında Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Məclisinin Ermənistanın paytaxt Yerevanda keçirilən 52-ci sesiyasında iştirak edən Azərbaycan nümayəndə heyətinin rəhbəri Eldar Quliyev deyib. Əl üzümüzü yumağa gedəndə də qapıda mühafizəçilər dayanırdı. Otelimiz tam mühafizə olunurdu. Biz bunu başa düşdük ki, belə olmalıdır. Ermənilərlə xüsusi təmasımız olmadı. İclas olan gündə axşam məclis üzvlərinə ziyafət verdilər. Biz Türkiyə nümayəndə heyəti ilə birlikdə idik. Qaydanda da onlarla qayıtdıq. Hərdən zarafat edirdim. Deyirdim ki, gedib ərzə verəcəm, sizdən imtina edəcəm. Elə dedim, oğlum qorxdu. Qızıma zəng edib deyib ki, xəbərim var, anam bizdən imtina edəcək. Bu sözləri xalq artisti Flora Kərimova səhər-səhər verilişində deyib. Müğənni övladları üçün çox darıxdığını bildirib. Oğlum dediklərimi ciddi qəbul edib və mənə zəng etmişdi ki, ana, nə olub? Deyirəm, heç nə. Gəlinim zəng edib deyir ki, sənin başın qaçıb. Dedim ki, bax, Allaha and içirəm, işimi gücümü qoyaram, gələrəm orada küçə süpürərəm, nəvələrimə baxaram, səndən də imtina edərəm.